Sentyabrın 15-dən etibarən çimərlik mövsümü başa çatıb. Bu il havaların dəyişkən keçməsi mövsümün daha erkən bitməsinə səbəb olub. Amma buna baxmayaraq, hələ də üzmək üçün, eləcə də gəzinti üçün dənizə üz tutanlar da var. Havalar soyuq keçir, belə sizə problem deyil, gəlirsiniz? Yox, xeyr, mənim üçün problem deyil. Su 19-22 dərəcə arasında. Yəni, elə bir soyuq yoxdur hələ. Təqribi nə qədər vaxta kimi gəlməyi düşünürsünüz? Hələ üçün gəlirik. Noyabr ola bilər, oktyabr, noyabr ola bilər üçün gələk. Şezlonglar üst-üstə düzülüb, çətirlər bağlanıb. Yayın son günləri havaların dəyişkən keçməsindən məyus olan mövsümü obyektləri işlədən sahibkarlar da qapılarını bağlayaraq mövsümü yekunlaşdırıb. Amma dənizin mövsümü olmaz deyənlərə rast gəlirik. Yok, herhangi bir sıkıntı yok. Yani denizde iki günden beri biraz havalar soğudu. Yani denize girebiliyoruz. Herhangi bir sıkıntı da yok çok şükür. Peki rüzgarlı geçmesi hiç sorun olmuyor mu size? Yok yok, hiçbir sıkıntı olmaz. Çimərli ərazilərində fəaliyyət göstərən Fövqəladi Hallar Nazirliyi əməkdaşları isə mövsüm bitsə də əhaliyə, xüsusilə də çimərliklərə üz tutanlara yenə də öz tövsiyələrini verir, xəbərdarlıqlarını eləyirlər. Hava şəraitinin kəskin dəyişməsi səbəbindən sentyabr ayının 15-dən artıq çimərlik mövsümü bağlı elan olunub. Bu il iyun ayının 15-dən bugünkü günədək xidmətin xilasediciləri tərəfindən 192 boğulma təhlükəsi ilə üz-üzə qalmış vətəndaşımız xilas edilmişdir və xidmətin nəzarət etdiyi çimərlik ərazilərində ölümlə nəticələnən heç bir boğulma hadisəsi qeydə alınmamış. Hava şəraiti kəskin dəyişdiyindən, ümumiyyətlə küləklərin sürəti artdığından çimərliklərə dənizə üz tutmasınlar. Qeyd edək ki, iyunun 15-dən start götürən çimərlik mövsümü sentyabrın 15-nə dək vətəndaşlarının istifadəsində olub. Özəl çimərliklərlə yanaşı paytaxtın müxtəlif ərazilərində ictimai çimərliklər də fəaliyyət göstərib. Bununla yanaşı mövsüm boyu çimərlik ərazilərində mütəmadi monitorinqlər aparılıb. Nəzrin Malikzar Haşumov, Tilisəhər.